Son günlər bəzi kütləvi informasiya vasitələrində çörəyin pərakəndə satış qiymətinin artması barədə məlumatlar yayılır. İqtisadiyyat Nazirliyi yanında Anti-insar və istehlak bazarına nəzarət Dövlət Xidmətindən publikaza bildirilib ki, çörəyin pərakəndə satışı bazarında həmçinin əhali tərəfindən daha çox istehlak edilən dairəvi zavod çörəyinin satışı zamanı sui-istifadəyə və əsassız qiymət artımına yol verilməsinin Vaxtında müəyyən edilməsi və qarşısının alınması məqsədi ilə mütəmadi monitorinqlər aparılır. Monitorinqlər zamanı çörəyin pərakəndə satış qiymətində heç bir artım qeydə alınmayıb. Dövlət xidməti nəzarət tədbirlərini davam etdirir. İstehlak bazarında sui-istifadə və əsasız qiymət artımı halları ilə rastlaşdıqda istehlakçılardan iqtisadiyyat nazirliyi yanında anti-insar və istehlak bazarına nəzarət dövlət xidmətinə müraciət etmələri tövsiyə olunur